İyulun 16-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində aktiv döyüş əməliyyatları nəticəsində şəhid olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər İsmailov Nazim Əfqan oğlu dəfn edilib. Yeni Avazqomun məlumatına görə şəhid doğulduğu Axstafa rayonunun Kolxəlfəli kənd qəbirstanlığında torpağa tapşırılıb. Dəfn mərasimində Axstafa rayon icra hakimiyyətinin rəhbərliyi rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Qeyd edək ki, iyulun 16-sında səhər saat 05:45-dən başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində aktiv döyüş əməliyyatları keçirilir. Hazırki vaxta dək davam edən döyüşlərdə düşmənin 20-yə yaxın canlı qüvvəsi, bir zirehli texnikası, bir radioelektron mübarizə vasitəsi, döyüş postları və dayaq məntəqəsi bölmələrimizin sərrast atəşi ilə məhv edilib. Döyüşlər zamanı Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər İsmailov Nazim Əfqan oğlu şəhid olub. Allah rəhmət eləsin.